Qonaqlar qəzetin yeni xəbərlər oxuyun. Rusiyada inqilab, partiya dağılır. Qəzet var, qəzet yeni xəbərlər oxuyun. Rusiyada inqilab, partiya dağılır. Qəzet var, qəzet yeni xəbərlər oxuyun. Rusiyada inqilab, partiya dağılır. Qəzet var, qəzet yeni xəbərlər oxuyun. Rusiyada imperiya dağılır. Hər vaxtınız xeyir olsun, hörmətli tədbir iştirakçıları. Hər vaxtınız xeyir olsun, əziz gənclər. Bugün hər bir Azərbaycanlı üçün qürur dolu bir gündür. Ulu öndər Heydər Əliyev zamanında Xalq Cümhuriyyətinin qısa, fəqət şərəfli fəaliyyətinə layiqli qiymət verib. O söyləyirdi, Azərbaycan Xalq Cümhuriyyəti demokratik dövlət quruculuğu, iqtisadiyyat, mədəniyyət, təhsil, səhiyyə, hərbi quruculuq sahələrində atdığı mühüm addımları başa çatdıra bilməsə də, onun qısa müddətdə keçirdiyi tədbirlər xalqımızın tarixində silinməz iz buraxaraq dövlətçilik ənəllərimizin bərpa işində böyük rol oynayıb. 2018-ci ilin Azərbaycan Respublikasında Azərbaycan Xalq Cümhuriyyəti ilə elan edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 10 yanvar 2018-ci il tarixli sərəncamı da tarixi yaddaşa xüsusi önəmin göstəricisidir. ...1917-ci ilin fevral inqilabı nəticəsində Çar monarxiyası devrildi. Bu da öz növbəsində imperiya tərkibində milli azadlıq meyillərinin güclənməsinə təkan verdi. ...1917-ci ilin yayından bolşeviklərin müvəqqəti hökumət əleyhinə etiraz nümayişləri başlandı. 1917-ci ilin oktyabr çevrilişi liberal islahatlara son qoydu. 15-də Cənubi Qafqazda fəaliyyət göstərən siyasi təşkilatların yığıncağında Cənubi Qafqaz Komissarlığının tərkibi elan olundu. Noyabrın 26-sından 28-sinə qədər Azərbaycanda məclisi müəssisanə seçkilər keçirildi. Lakin 1918-ci il yanvarın 6-sında Bolşevik hökuməti müəssislər məclisinin buraxılması haqqında dekret verdi. Müəssislər məclisinə seçilən nümayəndələr Tiflisdə iclas keçirdilər. Qərarı alındı ki, regional qanunverici orqan kimi Zaqafqaziya Seymi yaradılsın. Beləliklə, 1918-ci il, fevralın 23-də Zaqafqaziya Seymi ilk iclasına başladı. 1918-ci il, aprelin 22-sində Zaqafqaziya Seyminin iclasında Müsəlman fraksiyasının sədri Məmmədəmin Rəsulzadə qəti şəkildə Zaqafqaziyanın müstəqilliyinin elan olunması məsələsini qoydu. Beləliklə, Zaqafqaziya Federativ Demokratik Respublikasının yaradılması elan olundu. Lakin Seymin fraksiyaları arasındakı daxili çəkişmələr mayın 26-sında Respublikanın ləğvinə gətirib çıxartdı. ...1918-ci il mayın 27-sində Müsəlman partiyalarının nümayəndələri mövcud siyasi vəziyyəti müzakirə etmək üçün keçmiş Qafqaz Canişinin sarayına toplaşdı. İclas Nəsib bəy Yusif bəylinin çıxışı ilə başladı. Gizli səs vermə yolu ilə Türk Adəm Mərkəziyyət Partiyası Musavatın rəhbəri Məmmədəmin Rəsulzadə Milli Şuranın sədri Həsən bəy Ağayev isə onun müavini seçildi. Beləliklə, 1918-ci il mayın 28-i akşam saat 8:10 işləmiş Azərbaycan Milli Şurası tərəfindən Azərbaycanın istiqlaliyyəti elan olundu. Azərbaycan Milli Şurası bugündən bütün xalqa bəyan edir. Bundan belə Azərbaycan xalqları suveren hüquqların daşıyıcısıdır. Zaqafqaziyanın cənub və şərq hissələrindən ibarət olan Azərbaycan tam hüquqlu müstəqil dövlətdir. Müstəqil Azərbaycanın siyasi quruluş forması demokratik respublikadır.
Azərbaycan Demokratik Respublikası beynəlxalq birliyin bütün üzvləri ilə, xüsusən həmsərhəd xalqlar və dövlətlərlə dostluq əlaqələri yaradacaq. Azərbaycan Demokratik Respublikası öz sərhədləri daxilində milliyyətindən, dinindən, ictimai vəziyyətindən və cinsindən asılı olmayaraq bütün vətəndaşlıq və siyasi hüquqlar barədə zəmanət verir. Azərbaycan Demokratik Respublikası onun ərazisində yaşayan bütün xalqların sərbəst inkişafına şərait yaradacaq. Məclis-i Müəssisanın çağırılmasına qədər Azərbaycanda Ali Hakimiyyət xalqın səs vermə yolu ilə seçdiyi Milli Şura və Milli Şuranın qarşısında cavabdeh olan müvəqqət hökumət sayılır. Dünya ölkələri Xarici İşlər Nazirliklərinə, Gürcüstanın çıxması ilə Zaqafqaziya Federativ Respublikasının parçalanması nəticəsində Azərbaycan Milli Şurası 1918-ci il mayın 28-də Azərbaycan istiqlaliyyətini elan etmiş, tərkibinə Qərbi və Cənubi Zaqafqaziya daxil olan Azərbaycan Respublikasını qurmuşdur. Siz zat ailələrindən xahiş olunur ki, bu barədə öz hökumətinizə məlumat verəsiniz. İmza Azərbaycan Respublikasının Milli Şurasının sədri Fətəli xan Xoyski. ...1918. il iyunun 16-sında Milli Şura ve Müvekket Hükümet Tiflis'ten Gence'ye köçtü. İyunun 19-unda Azerbaycan arazisinde herbi vəziyyət elan olundu. İyunun 21-ində qırmızı parça üzerinde ağ aypara ve ağ 8 gülşeli ulduz təsvir olunan bayraq Azad Azerbaycanın dövlət rəmzlərindən biri kimi təsdiq edildi. İyunun 26-sında Müsəlman hərbi korpusu Əlahiddə Azərbaycan korpusuna çevrildi. Milli orduya səfərbərliyi başlandı. Həmin vaxt Nuri Paşanın komandanlığı altında Qafqaz İslam ordusu Azərbaycana köməyə gəlmişdi. Bu, dar gündə qardaşın qardaşa dayaq olmaq ənənəsinin davamı idi. Zamanında 1915-ci, 1916-cı illərdə ölüm-dirim mübarizəsi ilə tarixə düşən Çanaq-Qala döyüşlərində Azərbaycanın igid oğulları göz qırpmadan Türk Qurtuluş Savaşı üçün canlarını fəda etmişdilər.
Müvəqqəti hökumət hələ ki Gəncə şəhərində idi. Çünki Bakı kəndlərində erməni quldurları qətliamlar törədirdilər. Nəhayət 1918-ci il avqustun 31-də Binəqədi, Diga, Məhəmmədli kəndləri daşlaqlardan təmizləndi. Sentyabrın 15-də Bakı azad edildi. Sentyabrın 16-sında isə müvəqqəti hökumət Gəncədən Bakıya köçdü. Noyabrın 9-unda isə üzərində aypara və 8 güşəli ulduz təsvir olunan müasir 3 rəngli bayrağımız dövlət bayrağı kimi təsdiq olundu. Diqqət bayrağa. Diqqət bayrağa. Bayraq aparılsın. Müzik
Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidmətinin nümunəvi hərbi orkestri və bayraq qrupuna alqışlarınızla təşəkkürümüzü bildiririk. (Gülüyor) 1918-ci il, dekabrın 7-si, saat 13:00-da indiki Füzuli adına Əlyazmalar İnstitutunun binasında bütün müsəlman şərqində ilk demokratik parlamentin təntənli açılışı oldu. Əli Mərdan Bəy Topçubaşov parlamentin ilk sədri, Həsən Bəy Ağayev birinci müavin seçildi. Amma Topçubaşov İstanbulda fövqəladə səlahiyyətli səfir kimi çalışdığı üçün Həsən Bəy Ağayev onu əvəz etdi. Əli Mərdan Bəy Topçubaşovun məqsədi 1919-cu ilin yanvarında Parisin Versal Sarayında keçiriləcək sülh konferansına qatılmaq idi. O, ölkələrin diplomatik korpuslarının nümayəndələri ilə görüşür, konferansa və dövlət başlarına müraciətlər göndərirdi. 1919-cu il yanvarın 10-da Böyük Britaniyanın təşəbbüsü ilə Paris Sülh Konferansı Ali Şurasının sessiyası çağırıldı. İngiltərənin Xarici İşlər Naziri Gerzin Azərbaycanın və Gürcüstanın de facto tanınması təklifi ilə çıxış etdi. Yanvarın 11-də qərar qəbul edildi. Onun içində isə Azərbaycan hökuməti bu şad xəbərlə bağlı məlumat yaydı. Bir gün sonra ölkədə qeyri-iş günü elan edildi və bayram şənlikləri keçirildi. Thank you.
63 aylık ömrü olan Azərbaycan Xalq Cumhuriyeti ölkə ve şərq tarixinə bir çox ilklə düşdü. Dövlətçilik rəmzi olan atributlar təsdiq edildi. Azərbaycan Türk dili dövlət dili elan olundu. Azərbaycan Xalq Cumhuriyyətinin vətəndaşlığı haqqında qanun qəbul edildi. İslam aləmində ilk dəfə qadınlara seçmək və seçilmək hüququ verildi. 17 ay davam edən parlamentin 145 iclasında elmin, təhsilin, səhiyyənin inkişafına rəvac verən qanunlar qəbul edildi. Qısa müddətli müəllim kursları, xəstəxana və felçer məntəqələri açıldı. Azərbaycan dilində ilk milli kitabxana fəaliyyətə başladı. Bakıda qız və kişi məktəbləri açıldı. Azərbaycan Dövlət Universiteti yaradıldı. 100-ə yaxın gənc xarici ölkələrə təhsil almağa göndərildi. Dağıdılmış Bakı-Batum neft kəməri bərpa edildi. Bakı-Culfa dəmir yolunun inşası davam etdirildi. Xəzər dəniz gəmiçiliyi formalaşdırıldı. Azərbaycan Dövlət Bankı yaradıldı. Milli pul vahidləri dövrüyə buraxıldı. Yerli və xarici sərmayəçilərə güzəşli şərtlərlə Bakı bonları təklif olundu. Təkcə maliyyə, vergi, bank kredit sahələri üzrə 82-dən çox qanun layihəsi işlənib hazırlandı. Ölkə müdafiəsinin təşkilində yeni mərhələ başladı. Nazirlər Şurası Hərbi Nazirliyin təsisi haqqında qərar verdi və Səməd bəy Mehmandarov nazir təyin edildi. Azərbaycan-Gürcüstan hərbi müdafiə sazişi ratifikasiya olundu. Hərbi kadrların hazırlığı üçün müxtəlif peşə yönümlü məktəblər fəaliyyətə başladı. Dövlət Müdafiə Komitəsi yaradıldı. Bakı Polis Məktəbi təşkil edildi. Hökumətin qərarı ilə istirahət günü cümə gününə keçirildi. 114 ildən sonra qədim Gəncənin adı özünə qaytarıldı. Saatın hesablanmasından ötürü Bakı vaxtı əsas ölçü götürüldü. Təəssüf ki, bolşeviklərin gəlişi ilə Azərbaycan Demokratik Respublikası süquta uğradı. Daha sonra mühacir həyatı yaşayan Məmməd Əmin Rəsulzadə Amerikanın Səsi radiosunda çıxış edəcəkdi. Bugün Azərbaycan tarixinin ən böyük günü olan 28 mayısda sizlərə xitab edirəm. Həqiqət parıldayacaq, azadlıq əsasını, Birləşmiş Millətlər prinsipini və insan haqlarını tutan tərəfdə alıb gələcəkdir. Bu qalibiyyət günəşi qızıl istiqlal zülmü altında inləyən əziz vətənimizdə 1918-28 Mayıs kimi yeniden doğacaktır. Buna kesinlikle şüphe etmeyiniz vatandaşlar. Şənini vəsf etməyə yetər, qüdrətim yetər. Ulduzunu, ayını göydə mələklər öpər. Hər rəngində ya qazi, ya şəhid bir mən bitər. Sən ey istiqlalımın əbədiyyət sancağı, Azərbaycan bayrağı. Yağının min hiləsi küydən, kələydən keçər. Sən sancılan ucalıq min minürəydən keçər. Dağlar yerindən oynar, daşlar ələydən keçər. Göylərin nur yağmuru, yerlərin göy qurşağı, Azərbaycan bayrağı. Sən Arazın, Samurun umuduna bələndin. Çəni ağlar göyçənin buluduna bələndin. Dərbəndin dərd hıçqıran sükutuna bələndin. O tayımda savalan, bu tayımda şah dağı. Azərbaycan bayrağı.
Çengi'de çoğlan yerim, çoğlanda can yerim sen. Çengi'de çoğlan yerim, çoğlanda can yerim sen. Barışta gül çelengim, savaşta kan yerim sen. Sen benim and yerim sen, benim iman yerim sen. Dalgalı lengerlerin yelpilenen yarpağı, Azerbaycan bayrağı. Sensen, sensen azadlık eşkim, sensen hür diyeceğim. En son nefesimde de sana şehir diyeceğim. Şuşa'da sen konduğun taşa pir diyeceğim. Çekeceğim gözüme kölgen düşen torpağı, Azerbaycan bayrağı, Azerbaycan bayrağı. Təkcə böyük tarixi hadisələr deyil, böyük tarixi şəxsiyyətlər də zamanın gərdişini dəyişə bilirlər. Heydər Əliyevin 1969-cu ilin İl plenumdakı çıxışında Azərbaycan bayrağının bir daha yüksələcəyinə işarə idi. Heydər Əliyev uzaq görən fəaliyyətini Azərbaycançılıq fəlsəfəsi üzərində qurdu. Azərbaycan dili dövlət dili olaraq təsbit olundu. Klasik ədəbiyyat, ictimai fikir nümayəndələrinin ədəbi irsinin araşdırılması, külliyyatlarının kütləvi tirajla çap olunması və abidələrinin ucaldılması prosesi başladı. Ruhu vətəndən uzaqda nigaran dolaşan Hüseyin Cavidin cənazəsi Azərbaycana gətirildi. İmperiya təqiblərinə məruz qalan milli mücahidlərə o əsil dayaq oldu. Böyük mütəfəkkirlər İmadəddin Nəsimi və Məhəmməd Füzulinin ədəbi irslərinin öyrənilməsi ilə bağlı komissiya yaradıldı və yubileyləri münasibəti ilə beynəlxalq elmi konferanslar keçirildi. Sovet İttifaqı Komünist Partiyasının anti-sovet ziyalıların zərərsizləşdirilməsi haqqında qərarına görə təhlükə gözləyən Bəxtiyar Vahabzadə və Xəlil Rıza Ulutürk Heydər Əliyev sayəsində xilas oldu. Öyrədilməsi qadağa edilən Kitab-ı Dədə Qorqud dastanı Azərbaycan Dövlət Universiteti səviyyəsində araşdırılmağa başladı. Yeni memarlıq kompleksləri salındı, tarixi abidələr bərpa edildi. Heydər Əliyevin səyi nəticəsində Bakıdakı ali məktəblərin sayı 17-yə çatdı. 23 yeni fakültə, 72 kafedra açıldı. 3000-ə yaxın gənc ittifaq büdcəsi hesabına xarici ölkələrdə təhsil almağa göndərildi. Azərbaycanda ilk ixtisaslaşdırılmış internat məktəbi açıldı. Bu məktəbin sayəsində SSR-nin ali hərbi məktəblərinə ildə 1000-ə yaxın gənc göndərilirdi. İqtisadiyyat sayəsində də mühüm işlər görüldü. 1969-1982-ci illərdə sənaye obyektlərinin sayı 735-dən 1948-ə çatdırıldı. Sənaye istehsalının həcmi 187,9 dəfə artdı. ABŞ tarixçisi Collins yazırdı. O, Komünist Partiyasına rəhbər seçildikdən sonra Respublikadakı iqtisadi tənəzzülün qarşısı alındı. Alternativ sənaye sahələri yaradıldı. Neft sənayesinə xüsusi diqqət yetirildi. O, Respublikanın siyasi elitasını birləşdirirdi. Bir sözlə, Heydər Əliyev Azərbaycanın istiqlal yolunu hələ Sovet dönəmindən nişan verir. Ataların yoludur azatlığın.
başladı yeni hayat. Sevgiyle yaşayan ebedi zirvesen, ışıklı dühasan ata. Arzularda inan var, ümitlerde kol kanayat. Azerbaycan sabaha ilhamla geden ordu. Bayramınız mübarek olsun. Yaşa Azerbaycan.
Yaşa, yaşa, yaşa halkım yaşa. Yaşa, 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 yaşa Azerbaycan. Azerbaycanımızın halk artisti Brilliant Hanım'da da çok teşekkür ederiz. 20. asrın sonlarında yeniden siyasi telatümler tığyan edirdi. Yerlerde milli azadlık harekatları güçlendikçe merkezi hakimiyet endişeye düşürdü. Azərbaycanla bağlı məkirli planların gerçəkləşməsindən ötürü birinci növbədə siyasi nüfuzundan hər kəsin çəkindiyi dövlət xadimi Heydər Əliyev hakimiyyətdən uzaqlaşdırıldı. 1990-cı il yanvarın 20-sində İmperiya ordusu Azərbaycanda misli görünməmiş vəhşilik törətdi. Məhz belə ağır bir gündə xalqı ilə həmrəy, dərdi ilə şərik olan Heydər Əliyev Moskvadakı Azərbaycan nümayəndəliyinə gəldi. Mətbuat konferansında Heydər Əliyev Azərbaycanda baş verən olaylar haqqında həqiqətləri bəyan etdi. Я прошу постоянного представителя Азербайджана в Москве Ибрагимова Зохраба довести мои слова, мою скорбь, мое соболезнование азербайджанскому народу. Я, к сожалению, другой возможности сейчас не имею. Теперь, что касается событий, которые произошли в Азербайджане. Я их считаю антиправными, антидемократичными, полностью противоречащими принципам гуманизма и принципам
провозглашенном о строительстве в нашей стране правового государства. Millet azar azilarda. Millet azar azilarda. Kaş millette ruh yaşasın. Kaş millette ruh yaşasın. Eğri gaddi düzelarda. Eğri gaddi düzelarda. Kaş millette ruh yaşasın. Zaman zaman, nesil nesil, babeklerin gelir sesi. Zaman zaman, nesil nesimiler tükenmesi. Nesimiler tükenmesi. Kaş millette ruh yaşasın. Sabirlere haber olsun. Sabirlere haber olsun. Kız gelinler hacer olsun. Kız gelinler hacer. Kişilerde teper olsun. Teper olsun. Kaş millette ruh yaşasın. Gayret ruhun gücündedir. Kaş millette ruh yaşasın. Düşmeni kul etmek olar. Min esir yol getmek olar. Dünyanı titretmek olar. Kaş millette ruh yaşasın. Kaş millette ruh yaşasın. Kaş millette ruh yaşasın. Yetmiş yılden sonra müstakillik elde olunsa da az vakte onu yitirmeye tehlikesi yaranmıştı. 1993 yılın yayında ülkeni büyüyen herbi siyasi böhran, harici tehribatlar, milli tesifkeşleri, vetenperver ziyalları düşünmeye vadar edirdi. Naxçıvan Muxtar Respublikası Ali Sovetinin sədri olan Heydər Əliyev onların təklifi və xalqın israrlı tələbi ilə Bakıya gəldi. 1993-cü il iyunun 15-də Heydər Əliyev Azərbaycan Respublikası Ali Sovetinin sədri, oktyabrın 3-də isə prezident seçildi. Azərbaycan tarixinin tarix yüklü hadisələrlə dolu 30 ildən artıq mühüm tarixi dövrü məhz Azərbaycan xalqının ümumili lideri, Ulu Önder Heydər Əliyevin adı ilə bağlıdır. Bu fəaliyyətin böyük bir hissəsi də Azərbaycanın müstəqillik illərinə düşür. Azərbaycanın dövlət bayrağı bütün beynəlxalq təşkilatların iqamətgahları qarşısında dalğalanır və Azərbaycanın dövlət bayrağı Müstəqil Azərbaycanın başının üstündə dalğalanır və
bu yükseklere kalkmış bayrak bundan sonra hiç bak inmeyecek. Heydər Əliyevin Azərbaycan rəhbərliyinə qayıdışı ilə ölkənin ictimai, siyasi, sosial-iqtisadi, elmi-mədəni həyatında beynəlxalq əlaqələrdə dönüş yarandı. Milli ordu formalaşdırıldı. 1994-cü ilin mayında ölkəmiz üçün həyati əhəmiyyət kəsb edən atəşkəs elan oldu. Xalq əgər azad, sərbəst yaşamaq istəyirsə, ölkəsinin, torpaqlarının toxunulmazlığını arzu edirsə, gərək hər şeydən öncə orduya qayğı göstərsin. Həmin ilin sentyabrında ilk neft müqaviləsi olan əsrin müqaviləsi imzalandı. Azərbaycan dövlətçiliyinin mövcudluğuna böyük təhlükə olan 1994-cü il oktyabr və 1995-ci il mart dövlət çevrilişi cəhdlərinin qarşısı alındı. Ölkənin gələcəyi olan gənclər diqqətdən kənarda qalmadı. Onların fəaliyyətinin stimullaşdırılması üçün Gənclər və İdman Nazirliyi yaradıldı. Heydər Əliyevin xarici siyasət məsələlərinə müstəsna əhəmiyyət verməsi, beynəlxalq miqyasda etiraf olunan uğurlu və cəsarətli addımlar atması milli məqsədlər naminə ən nüfuzlu tribunalardan bacarıq və məharətlə istifadə etməsi Azərbaycan dövlətçiliyinin gələcəyi baxımından son dərəcədə əhəmiyyətli idi. Ümummilli lider Heydər Əliyevin siyasi fəaliyyətinin mühüm bir hissəsi, yaradıcısı və sədri olduğu Yeni Azərbaycan Partiyasının yaradılması. Heydər Əliyev vətənə sevginin nümunə modelini yaratdı. O, dövlət quruculuğunun nəzəri konseptual layihəsini yazdı. Ulu öndər, əbədi ideyalar və dövlətçilik irsini gələcək nəsillərə miras qoydu. Hey,
bu çetin zamanda gücümüz kuvvetimiz. Sen bizim bu dünyada en büyük servetimiz. Milletin imzası var imzaların içinde. Sana halaldır halal ülvü mehebbetimiz. Sen bu çetin zamanda gücümüz kuvvetimiz. Sen bizim bu dünyada en büyük servetimiz. Milletin imzası var imzaların içinde. Sana halaldır halal ülvü mehebbetimiz. Yaşasın Azerbaycanımız. İkinci ilden bugüne kadar Azerbaycan uğurlu inkişaf yolunu devam ettirir. Biz ulu önder siyasi irsinin layıklı devamına Cenab-ı Prezident İlham Aliyev'in faaliyetinde şahit oluruq. Prezident İlham Aliyev'in yüksek idarəçiliyi istedadı, çağdaş politoloji tələblərə hesablanan düzgün xarici siyasət kursu, dürüst sosial-humanitar siyasət konsepsiyası Azərbaycanın güclü inkişafını təmin etdi. Azərbaycan idxal ölkəsindən ixracatçı ölkəyə çevrildi. Üç rəngli müqəddəs bayrağımız beynəlxalq təşkilatlarda dalğalandı. Haqq səsimiz mötəbər tribunalarda eşidildi. Azad cəmiyyət, hüquqi dövlət, qanunun aliliyi, güclü iqtisadiyyat, güclü ordu, çevik xarici siyasət, dövlət maraqlarının tam şəkildə qorunması və möhkəmlənməsi Azərbaycan Prezidentinin gerçəkləşdirdiyi əsas qlobal istiqamətdir. Siyasi kursun uğurunu təmin edən amillərdən biri də iqtisadiyyatdır. Son 14 ildə ölkə iqtisadiyyatı 3,2 dəfə artıb. Azəri çıraq günəşli neft yatağının işlənilməsi 2050-ci ilə qədər uzadılıb. Bakı-Tbilisi-Qars dəmir yolu xətti çəkilib. Azərbaycan Respublikası regionlarının 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramı hazırlanıb. Aqrar sektorun inkişafı ilə bağlı 6 dövlət proqramı həyata keçirilib. ...2013-cü ildə Azerspace 1 adlı ilk süni telekommunikasiya peki bıraxılıb. Transavrasiya Superinformasiya Magistralı layihəsi həyata keçirilib. Yeni texnologiyaların tədbiqi sayəsində çevriliş hesab olunan asan xidmət yaradılıb.
Azərbaycan, Cənubi Qafqaz regionunda sertifikatlaşdırılmış data mərkəzinə sahib olan ilk ölkəyə çevrilib. Azərbaycan gəncinin təhsili və inkişafı prioritet istiqamət olub. ADA Universiteti, Bakı Ali Neft Məktəbi, Turizm və Menecment Universiteti, Azərbaycan-Fransız Universiteti kimi müasir və milli brendə çevrilən ali təhsil müəssisələri yaradılıb. İdman sahəsi də diqqətdən kənarda qalmayıb. Avropa oyunları, Bakı Formula 1 yarışları, 4-cü İslam həmrəyliyi oyunları, Qarabağ futbol komandasının tarixdə ilk dəfə olaraq Çempionlar Liqasının final mərhələsində iştirakı Azərbaycanın dünya miqyasında idman ölkəsi kimi tanınmasına rəvac verdi. Beynəlxalq reytinglər göstərir ki, Azərbaycan ordusu dünya miqyasında 50 ən güclü ordu sırasındadır. Bugün Azərbaycan ordusunun səviyyəsi çox yüksək zirvədədir. Azərbaycan ordusu, bütün silahlı qüvvələr hazır olmalıdırlar ki, Ali Baş Komandanın əmri ilə öz doğma torpaqlarını azad etsin.
filosof Nəsrəddin Tusi müsbət fəziləti düz xətt boyunca hərəkət adlandırırdı. Bugün Azərbaycan Prezidenti Cənab İlham Əliyevin və Respublikanın birinci vice-prezidenti Mehriban xanım Əliyevanın sosial mədəni, humanitar siyasət sayəsində gördükləri işlər həm dünəni yaşadan, həm gələcəyə körpü salan fəzilətdir. Azərbaycan mədəniyyəti, ədəbiyyatı və incəsənəti də məhz Prezident İlham Əliyevin bu sahəyə qayğısı sayəsində yeni inkişaf mərhələsinə qədəm qoydu. Bu sahənin inkişafına Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev fondunun rəhbəri, UNESCO və ISESCO-nun xoşməramlı səfiri Mehriban xanım Əliyevanın təşəbbüskarlığı da töhfəsini verdi. Qız qalası beynəlxalq incəsənət. Beynəlxalq milli rəqs və musiqi, Mistislav Rastropoviç adına beynəlxalq musiqi, Gəncədə keçirilən zəriflik beynəlxalq musiqi, Qəbələ beynəlxalq musiqi, Üzeyir Hacıbəyli adına beynəlxalq musiqi, Bakı beynəlxalq caz, Avropa Tolerantlıq festivalları yüksək səviyyədə təşkil olunur. Beynəlxalq Azərbaycan xalçası simpozumu, Bakı beynəlxalq memarlıq müsabiqəsi, sərgilər ənənə halını alıb, beynəlxalq muğam mərkəzi tikilərək istifadəyə verilib. Beynəlxalq Muğam Festivalları min illərin yadigarı olan sənətincimizə yeni nəfəs verir. Dünya bir daha Azərbaycan Muğamının möcüzəli sehrinə düşür. Bir sözlə, Mehriban xanım Əliyevanın geniş ictimai-siyasi fəaliyyəti dünya səviyyəsində Azərbaycan qadınının müsbət obrazının formalaşmasında əvəzsiz rol oynayır. Thank you.
Bugün Bakı, muasir modern şehre çevrilip, dünyanın nadir mimarlık incileri sırasında yer alan Heydər Əliyev Mərkəzi ve 3 alov gülləsi paytaxtımıza yeni çalar qatır. Muasir Bakı, klasika ilə avantgardizmin vəhdətini özündə birləşdirir. Azərbaycanın hərbi tarixinin şərəfli səhifəsinin başlayanların ruhu rahatlansın. Ali Başkomandan İlham Əliyevin qətiyyəti sayəsində 2016-cı ilin aprel döyüşləri həm düşmənə, həm də dünyaya Azərbaycan dövlətinin gücünü göstərdi. Bugün Azərbaycan, Mehmandarovların, Şıxlinsklərin arzuladığı döyüş qabiliyyətli, qüdrətli bir orduya malikdir.
Cemşir Nakşivanski adına her bir litsey alkışlarınızla. 100 il bundan önce vətəndən uzaqda min bir əziyyətə qatlaşıb Azərbaycanın müstəqilliyinin tanınmasına nail olan fədailərimiz rahat uysun. Ulu öndər irsini davam etdirən Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev o saraylarda Azərbaycan həqiqətlərini bəyan edir. Bir kərə yüksələn bayraq bir daha enmədi. İndi Azərbaycan bayrağı beynəlxalq təşkilatların qarşısında möhtəşəm salonlarda dalğalanır. Dünyanın ən iri şəhərlərində, səfirliklərin önündə Azərbaycanı nişan verir. Əziz gənclər, hörmətli qonaqlar, indi həqiqi hərbi xidmətə yola düşən gənclərimiz bu müqəddəs bayrağı and içərək müstəqil Azərbaycanımızı qorumağa yola düşürlər.
xidmətə hərbiyə gəldim. Əskəri xidmətə hərbiyə gəldim. Haqqını halal et müqəddəs vətən, səfərbər olmuşam vurub bu bədən. Haqqını halal et müqəddəs vətən, səfərbər olmuşam vurub bu bədən. Sarılıb silah çağrışınla mən, qələbə andımı içməyə gəldim. Qələbə andımı içməyə gəldim. Mən savaş aslanı, barış qallısı, azadlıq çarçısı, yurt sevdalısı. Azadlıq çarçısı, yurt sevdalısı. Mənim gözlərimdə zəfər yanğısı, düşməni xar edib yenməyə gəldim. Düşməni xar edib yenməyə gəldim. Haqqını halal et müqəddəs vətən, səfərbər olmuşam. Vətənin oğul dediyi Azərbaycan əskəri, yolun şərəfli, başın uca, alnın açıq olsun. Vətən sizə əmanətdir. Düşmənə sipər, elə dayaq bilir xalq sizə. Allaha əmanət olun. Bugün sizinlə birlikdə zəngin dövlətçilik ənənəsi olan bir ölkənin vətəndaşı olmaqla qürur duyduq. Ata-babalarımızdan miras qalan dəyərləri xatırladıq. Biz onların əmanətçisiyik. Bu dəyərli mirasa sahib çıxmaq, ona parlaq gələcək bəxş etmək isə müasir gənclərin öhdəsindədir. Çünki gənclik elə gələcək deməkdir. Hər birimizi bu qürur günü münasibəti ilə ürəkdən təbrik edir. Dünyanın arasında olmağımızdan asılı olmayaraq, sizi bir, həm ürək, vətənpərvər olmağa səsləyirik. Çünki biz Azərbaycanlıyıq və Azərbaycanlı olmağımızla fəxr edirik. Bayramımız mübarək! Bir olsaq, qardaşlar, basılmaz vətən, daşatmaz yurduma hər yoldan ötən, torpaq həsrətidir ruhlara çökən, yolunda vuruşa hazırıq vətən.